kadar vəziyyət. Böyük Britaniyanın müşahidə missiyası Azərbaycanda növbədən kənar parlament seçkilərini izləyib. 6 nəfər səlahiyyətli şəxsdən ibarət missiya ortaq mətbuat konferansı keçirib. Tədbirdə qeyd olunub ki, seçkilərin müşahidəsi ilə bağlı cümə günü Bakıya gəldi. Məntəqələrə qrup şəklində getməmişdi. Maksimum ayrı-ayrılıqda 7 məntəqəyə baş çəkdi. 5-ci dəfədir ki, Azərbaycanda seçkiləri müşahidə edirəm. Prezident seçkilərində də müşahidəçi qismində iştirak etmişdi. Bu zaman ərzində prosedurlarda ciddi dəyişikliklərin şahidi olmamışam. Bizdə yüksək təəssüratı seçkidən əvvəl müşahidəçilərin hüquq və vəzifələrinin əks olunduğu sənədlər yaradıb. Müşahidəçilərin 80% qadın idi. Qadınların səlahiyyətləndirilməsi müsbət amildir. Elə ölkələr var ki, orada heç bir sənəd əldə edilmir. Seçkilər müsbət amplada keçdi. Nümayəndə heyəti ortaq açıqlamasında seçkilərdə müşahidə etdikləri müsbət məqamları qeyd ediblər. Bəzi məntəqələrdə ondan artıq müstəqil namizəd var idi. Onlardan 38-inin parlamentdə yer ala biləcəyi qənaətindəyik. Bundan başqa siyahidə seçki bültenlərində namizədlərin adları qarşısında qısa məlumat vardı. Düşünürəm ki, Britaniyada daxil olmaqla bir çox ölkədə bu təcrübə tətbiq olunmalıdır. Seçki prosesində yüksək texnologiyalardan istifadə edilirdi. Seçki prosesinin pozulmasına isə şərait yaradılmamışdı. Qadın müşahidəçilərin sayı kişilərdən daha çox idi. Yəqin kişilər hava soyuq olduğuna görə müşahidə üçün gəlməmişdilər. 800-dən artıq xarici müşahidəçinin dəvət olunması hökumətin prosesə nə dərəcədə demokratik hazırlaşdığının göstəricisidir. Avropa ilə Azərbaycan arasında böyük fərqlər yoxdur. Sadəcə sizdə tam rəqəmlərlə nə qədər insanın səs verməsi barədə açıqlama verilmir. Bu məsələdə məntəqə sədri ilə müşahidəçilər arasında kiçik qarşıdurma yaranırdı. Bunun aradan qaldırılması mütləqdir. Başqa ciddi pozuntu yox idi. Mirqəmər Məsimova, Orxan İlxanlı, Səs TV. Çox sağ olun.